Deməli belə, BMW 4-cü seriyadır. Disklərin rəngi qəşəngdir, çox xoşuma gəldi. 2015-ci ildir, N20-dir, N26-dır. Qardaş elə bilir ki, N20-dir. Maşın elə avtomobil sahibi də buradadır, yanımızdadır. Amma avtomobil N26-dır. Və restyling motordur, səssiz motordur. Soruşurlar elə, bu benzin motorlardan hansı yaxşıdır? Söhbət benzin motorlardan gedirsə N26, sonra B46-dır. Yəni N26 gözəl motordur, səssiz motordur. Söhbət ona getmir. Deməli, qardaş yaxınlaşdı yanımıza, həm yanacaq sərfiyyatından şikayətlənirdi. Hansı diaqnozu qoyduqsa o da çıxdı, düzdür? Düz. Deməli, qardaş deməli, söhtürməmiş, dedim ki, burada üst qışqadan yağ verir. Dedim, qardaş, peçi qoşunda salona yağ verəcək. Gəlirdi yağı. Gəlir. Təzə qoşanda yağ. Təzə qoşunda yağ. Ha. Deməli, peçi qoşunda salona yağ verir. Bunun səbəbi üst qışqadır. Ya üst qışqada çart olur, ya da üst qışqanın prokladkasında problem olur. İndi üst qışqanı sökəcəyik. Söhbət ondan getmir. Farsunkaları söktük. Dedi ki, qardaş, sənin farsunkalarında problem var, silindr dəyərlərində problem var. Söktük, sökəndən sonra da göstərdik. Farsunkanın diblərinə bax. Görsünüz nə vəziyyətdə. Həm yağ, həm də ki, iynələri bərbad vəziyyətdə. Ondan sonra alaşma şamları sveçaları. Sveçaları söktük, qardaşa avtomobilin üzərində olan sveçanın orijinal olmadığını sübutu ilə bir yerdə, faktı ilə bir yerdə qardaşa da göstərdik. Və qardaş inşallah orijinal sveçadır təşkil eləyəcək. İnşallah qoyacaq üzərinə yerləşdirəcəyik. Test sürüşündə eləyəcəm və inşallah ki, avtomobili tam ideal vəziyyətə gətirib müştərini yola salacağım. İzləmədə qalın.